Abşeron rayon Heydər Əliyev mərkəzində bu dəfə muğam sevərlər bir araya gəldilər. 8-ci muğam televiziya müsabiqəsinin iştirakçıları səhnəyə çıxmazdan əvvəl son məşqlərini etdilər. Bugün Ovşarı Zəbi muğamını ifa edəcəm və həyəcanlı dəqiqələr keçiririk. Səhniyə çıxmamışdan qabaq da məşqlərimizi edirik və digər şəhərlərdə də ifa etmək bizim üçün maraqlıdır. Müsabiqə öncəsi məşqlər edirik. Bir neçə saatdan sonra artıq başlayacaq efir. Mən də bugün Xarçıya muğamını ifa edəcəm. Bütün iştirakçılara uğurlar arzulayıram. Bugün Şahnaz muğamının Dilkeş və Kürdü şöbələrini ifa edəcəm və gözəl bir təsnif oxuyacağım inşallah. Məşqlər hər zamanki kimi çox gözəl gedir. Demək olar ki, biraz çətinliyə doğru gedirik. İkinci qrupa daxil olan iştirakçılar arasında münsiflər qarşısında ilk çıxış edənlər isə az yaşlılar oldu. Lətif Lətifli və Sabir Ağayev zərb muğamlarını ifa etdilər. Təsniflər ifa etdilər. Muğam sevərlər gənclərin çıxışında Seygah, Dilkeş, Ras və digər təsnifləri dinlədilər. Hər ötən həftə müsabiqədə həyəcan daha da artır. Belə ki, münsiflərin 10 ballıq sistemi əsasında qiymətləndirilən iştirakçılar arasında ən az bal toplayan ifaçı müsabiqəni tərk edir. İştirakçıların sayının azalması xanəndələrin də daha məsuliyyətlə hazırlaşmasına səbəb olur. Böyük məsuliyyət, böyük həyəcan var. İştirakçıların da sayı azaldıqca məsuliyyət daha da artır, həyəcan daha da artır. İfalarımızda da yəni, bunu görürlər. İnşallah ki, daha da yaxşı olar, qaliblərdən olarıq. Bugün 5-ci həftədir muğam müsabiqəsinin. Çox sevinirəm ki, bu həftəyə can varam və inşallah ki, o bizi dostlarla birlikdə finala qədər gedərik. Həyəcan getdikcə həftələri biraz azalır, amma mütləq ki, həyəcan olmalıdır, olur yani. Təbiətən ki, biraz çətinləşir, biraz o yani daha güclü ifa etməliyik. Müsabiqə şərtlərinə əsasən 5-ci həftədə uşaqlar arasında 76 bal toplayan Lətif Lətiflinin, böyük yaş qruplarında isə 68 balla İsmail Talıbxanzadənin müsabiqədə iştirakı dayandırıldı. Muğam televiziya müsabiqəsi həftədə 2 dəfə, çərşənbə axşamı və cümə axşamları Azərbaycan televiziyası və Mədəniyyət kanalı vasitəsilə canlı yayınlanır. Sən olmasan, mən olmasam. Günə Sacıyeva, Natiq Cabbarov, Günel Habilqızı, Mədəniyyət xəbərləri.